56 yaşlı Kenyalı heykəltaraş Kiyoko Mvitike metal tullantılarını sənət əsərinə çevirir. Artıq 30 ildir bu işlə məşğul olan Kiyoko hesab edir ki, iqlim dəyişikliyi, ətraf mühitin çirklənməsi ilə bağlı bütün dünyada narahatlıqların artması fonunda bu sənət daha da aktuallaşır. Müxtəlif heykəllər düzəltmək üçün Kiyoko minlərlə ton metal tullantılardan istifadə edir. Məsələn, şir heykəllərini o, Kenya Vəhşi Təbiət Xidmətinin qanunsuz ov fəaliyyəti ilə məşğul olan şəxslərdən aldığı tələlərdən hazırlayır. Kiyoko təsadüf nəticəsində heykəltaraş olub. Belə ki, 1986-cı ildə universitetdən qovulduqdan sonra böyük bacısı cəza olaraq onu qaynaqçının emalatxanasına sənət öyrənməyə göndərib. Boş vaxtlarında Kiyoko metaldan müxtəlif formalar düzəltməklə məşğul olub. Bir müddət sonra öz əl işlərini Nairobi-də qaleriyada nümayiş olunduğunu görüb. Bundan sonra Kiyoko heykəltaraş kimi fəaliyyət göstərərək pul qazana biləcəyini anlayıb. Kiyoko Mvitike öz bacarığını gənclərə də öyrədir. Cənubi Afrika Respublikasının Cape Town şəhərindəki restoranlardan biri Guinness-in rekordlar kitabına düşüb. Restoran, menüdə olan çoxsaylı südlü kokteyllərin müxtəlifliyinə görə rekordu imza atıb. Məkanın menüsunda 200-dən çox kokteyl var. Gibson's Gourmet Burgers and Ribs restoranında hər kəs öz zövqünə uyğun kokteyl sifariş verə bilər. Burada müxtəlif məhsulları qarışdıraraq bu cür içkilər hazırlanır. Bunlardan biri isə Nutella, İtalyan krem pendiri, mascarpone və ya cheesecake-in qarışığıdır. Məkanın sahiblərindən biri Ian Halpo menyunun zənginliyindən danışıb. Biz restoranı açanda menyuda 40 südlü kokteyl var idi. Onlar məşhurlaşandan sonra bu say 100-ə, 150-yə, 200-ə, sonra isə 207-yə çatdırıldı. Bütün bunlar 5 il ərzində baş verdi. Restorana ilk dəfə gələn Marcel Brown məkan barədə sosial şəbəkələrdən oxuduğunu deyib. We saw a Facebook ad about the Guinness Book. Bu mənim gözlədiyimdən də yaxşıdır. Mən imkan tapan kimi yenə də gəlib bir-bir kokteyllərin dadına baxacağam. Marcel Brown bu məkanın Guinness rekordlar kitabına düşdüyünü görəndən sonra burada kokteyllərdən dadmaq qərarına gəlib.